Koltuğundan getmişsiniz qapına. Nə mən istəyirsiniz ondan? Budur vurdu. Çeşi oradan durmuş. Dedi baslarına ne oluyor dedim. Hacı deyim o tutub gətirəcəm. Biz olmazsa o sırada. Oğlan oğlan oğlana sözün nənəsin eynəsin. Xanivadəsin. Burada nə qeyrirdin sən? Get danışaq, get. Get sən onunla da işin var, get. Get işim var sizin. Get. Get. Qanuna etimadınız olsun, dəstgah qəzaya etimadınız olsun, polisə etimadınız olsun. Bu cür adamlardan qorxmayın. Biz varıq bax, gecə və gündüz varıq. Gəlin məhəlləsə hay saldılar. Gələrək xəxin qapısını döyələr. Abi nənə görsəm, nənə səhər gəlmişdi idarədə göz yaşı tökürdü. Ölməmişik biz. İndi burdadır bu nəfəri. Polisə etimadınız olsun. Vəssalam onu deyirəm. Dəstgah qəzaiyə etimadınız olsun. Cəmaatın yolunu bağlamasın. Siz kimməyin bax. Nə gələr qapıya hay salar, nə güllə salar, əsləyə çəkər. Ya bunlar gedib zindanda qala bilərlər. Sağ ol ay bozok. Salamat olun. Əyləşin.